utanmaq lazımdır. Valla mən şəxsən açığı deyirəm. Elçin Məmmədov, Tariyə Ələkbərov, sizin yeriniz olsam 2 metr kəndir alıb özüm asıb öldürərdim. Vətəndaş Səfər Cavadov kanalımıza video müraciət göndərib. Şikayətçi qeyd edir ki, Lənkəran rayon prokuroru Lənkəranda bir çox öz başınalıqları ilə rayon sakinlərini necə deyərlər lap boğaza yığıb. Şikayətçi rastlaşdığı öz başınalığı video lentə alaraq bildirib ki, Lənkəran rayon prokuroru birbaşa ölkə rəhbərliyinə xəyanət edir. Həmin görüntüləri təqdim edirik. Hörmətli dostlar, axşamınız xeyir olsun. Deməli, Lənkəran rayon prokurorluğuna cəngəllik qanunları demək olar ki, davam eləyir. Bununla bağlı çox qısa danışmaq istəyirəm. Deməli, dostlarımız bilənlər bilir ki, biz bu yaxınlarda baş prokurorun birinci mavini Cənab Rüstəm Suvun qəbulunda olduq. Lənkəran rayon prokurorluğunda işin aparılmasına etiraz olaraq və orada çıxarılan qərara etiraz olaraq Rüstəm Subov bizi çox müsbət qarşıladı. Sözün açığı doğrudan gözləmədiyim bir şəkildə oldu. Və söz verdi ki, işin ədalətli araşdırılmasını təmin eləyəcək. Lənkəran rayon prokurorunun çıxartdığı qərarı ləğv elədi, işi göndərdi Lənkərana. Və maddə qoydu ki, Kapital Banka sorğu göndərin, görün İlqar Quliyev və ailə üzvləri nə qədər pul köçürüb. Yəni, bunu mən fakt bilirəm. Mənə zənglər də oldu və sənədlə nə tanışam. Görün, Elçin Məmmədov nə edir. Elçin Məmmədovun müstəndiqi deyir ki, Kapital Banka sorğu göndərmişəm. Özlə mərkəz ofisə yox. Kapital Banka sorğu göndərib Cəlilabad rayonuna, hansı ki, Tariyə Ələkbərovun rəhbər prokuror olduğu Cəlilabad rayonuna göndərib. Və müstəndiq öz imzası ilə, başa düşmədim, Elçin Məmmədov, sənin prokurorluq o binada oturmuşsan, sənin məqsədin, sənin qapalı tipli, belə deyək, səhmdar cəmiyyətinə müraciət eləyirsən ki, bu adamın köçürməsini çıxar, gör nə qədər pul oğruyub, götürüb ona möhürsüz bir məktub göndərirsən. Yəni, bu birinci mənə olunan xəyanət deyil, bu Cənab Rüstəm Subov olunan xəyanətdir, sənin ona danışdığın yalandır. Yəqin ki, bu barədə onun özü sənin haqqında bir tədbir görər. Amma bu qədər ölkə qanununu aşağılamaq olmaz, çünki ölkə qanunları bir gün sənin xitləyindən yapışır, Elçin Məmmədov. Səni mütləq cəzalandıracaq. Çünki sən bir prokurorsan və prokuror olmaqdan bir başqa da sən öz başına bir adamsan, həm rüşvətxorsan, həm Tariyelin əmir quluna çevrilmişsən və ən azından prokurorluq kreslonuna oturanla bundan utanmalısan ki, sən bir rayonun prokuroru digər rayonun prokurorunun quluna çevrilmişsən, quluna. Çünki açıq-açığına Tariyə səni idarə eləyir. Tariyə rüşvəti alıb yeyib, haram-haram xoş olsun, balasının boğazında qalsın, nəvəsinin boğazında qalsın. Tariyə alıb rüşvəti yeyib, indi də özü yediyi rüşvətdən nə bir az da sənə verir və səni idarə eləyir. Yəni bundan utanmaq lazımdır. Bundan utanmaq lazımdır. Valla mən şəxsən açığı deyirəm. Elçin Məmmədov, Tariyə Ələkbərov, sizin yeriniz olsam 2 metr kəndir alıb özümü asıb öldürərdim. Yəni istefa verməkdən nə utansaydım, özümü asıb öldürərdim. Başa düşmədim. Siz kimsiniz ki, ölkənin qanunlarına bu qədər xəyanət eləyirsiniz? Bu ölkənin qayda qanunları bir gün sizin xitləyinizdən yapışacaq. Ay ki, utanmaq lazımdır bu hərəkətlərdən. Nəyə görə Kapital Banka sorğu göndərmirsən Elçin Məmmədov? Niyə göndərmirsən? Ona görə göndərmirsən ki, sən Tariyelin qulusan, onun quluna çevrilmirsən, əmir quluna çevrilmirsən, bəli, onun əmir quluna çevrilməsəydin, götürərdin Kapital Bankın mərkəz ofisinə və prokuror möhürü ilə, prokuror möhürü ilə, sən prokuror möhürü ilə müraciət eləyərdin ki, İlqar Quliyev Cəlilabad rayonundan Tərtər rayon istiqamətinə nə qədər pul göndərib. Təbii ki, biz bunu bilirik, 20.000-30.000 arasıdır. Amma siz bunu niyə eləmirsiniz? İndi baxın, qardaşıma bir kağız göstərib ki, Orxan Dum göstərib ki, baxın, Kapital Bank bizim sorğuya cavab vermədi. Kapital Bank deyib ki, gedin verin məhkəməyə. Əlbəttə, müstəndiq öz imzası ilə, şəxsi fərdi bir adam kimi, elə bil mən, müraciət eləmirsən, o da məsləhət verib ki, get ver məhkəməyə. Bu başqa cür necə verməli idi ki? Mən belə deyək də, Kapital Bankın hüquqşünası ilə danışmışam. Kapital Bankın hüquqşünası qeyd eləyir ki, cinayət işi oldu, araşdırma oldu, fərq eləmir. Əgər prokurorun möhürü ilə rəsmi olaraq Kapital Bankın mərkəzi ofisinə və ya rayon filialına müraciət olunsa, ona mütləq cavab verilməlidir və Kapital Bank o cavabı verməyə borçludur. Çünki hüquq mühafizə orqanlarının onların imkanı var, ixtiyarı var əllərinə, səlahiyyəti var ki, həmin sorğuya cavab versinlər. Elçin Məmmədov, mən məktublarla yazıram, cavab vermək istəmirsən, salmışsınız üzünüzün o ən pis sərt yerinə, belə deyək. Mən sənə sosial şəbəkə üzərindən sual verirəm. Əgər ortada rüşvət yoxdursa, saxtakarlıq yoxdursa,
dövlət qanunlarına tüpürmək yoxdursa, nəyə görə Kapital Banka sorğunu sənin saxta qərar çıxardan müstəndiqinin imzası ilə gedir? Hanı prokurorluğun möhürü? Yoxsa prokurorluğun möhürü elə hesab edirsən ki, atanın sənə verdiyi bir mirası mı deyim və yaxud da atanın sənə verdiyi cihizli mi deyim? Sən kimsən ki, ölkənin möhüründən vətəndaşın hüququ üçün istifadə eləməyəsən? Mən bu ölkənin gələcək döyüşçüsüyəm. Bu ölkə üçün iki dənə belə deyək, əsgər böyüdürəm. Sənin kimi belə deyək də, mən qara pullar qazanmıram, sənin kimi rüşvət almıram, kimisə haqqına girmirəm. Mən öz haqqımı tələb edirəm, ailəmin haqqını tələb edirəm. Elçin Məmmədov, sən kimsən ki, ölkənin qanunlarına bu qoyda xəyanət eləyirsən? Utanmaq lazımdır bu hərəkətdən. Utanın, ölün. Ölün ki, siz bu qədər ölkə qanunun ayaqlayırsınız. Ayıbdır, bəsdirin. İşi o yerə gətirmisiniz ki, gələk əlimizə bir tuqa benzin alaq, tökək üstümüzü özümüzü odlayaq. Hər gün ölkədə 6-7 nəfər intihar edir. Sizi kimi rüşvətxorların, sizi kimi korrupsiyonerlərin batından. Bəsdirin, bu ölkədə narazılığı sizlər yaradırsınız. Bax, xırda-xırda məmurlar daha çox yaradır. Utanmaq lazımdır bu kimi hərəkətdən. Yenə deyirəm, Elçin Məmmədov, sənə bir həftə vaxt verirəm. Bir həftə ərzində əgər Kapital Banka müraciət eləməsən, baş verə biləcək bütün xoşa gəlməz işlərin məsuliyyəti birbaşa sənin üzərində qalacaq. Təbii ki, bu işin birbaşı Cəlilabad rayon prokuroru Tariyə Ələkbərova bağlıdır. Tariyə Ələkbərov da səni idarə eləyir, belə deyək. Tariyə Ələkbərov elə bir sənə təzir eləyir ki, artıq sən öz rəhbərin olan baş prokuror cənab Zakir Qaralovun, Rüstəm Subovun əmrlərini sən yerinə yetirmək istəmirsən, açıq-açığın onlara xəyanət eləyirsən. Olmaz bu qədər öz başınalıq. Bizim mağazadan mal oğurlanıb, bunun üzərindən saxta araşdırma aparılıb, əvvəldən Tariyə Ələkbərov saxta araşdırma aparıb, iki dəfə özü xitam verib, bir dəfə baş prokuror xitam verib, təzdən də ikinci dəfə sizə göndərilib, sizinlə qərar ləğv olunub. Yaxşı, bu boyda haqsızlığı kim götürər? Və bu işə görə də bu ölkənin ərazi bütövlüyü uğrunda sağlamlıq itirən mənim Qarabağlı əlli olan atam çərliyərək dünyasını dəyişib. Tariyə kimi rüşvətxor, korrupsiyonel bir məmurun öz başınalığının uzbatından. Utanmaq lazımdır bu kimi hərəkətlərdən. Utanmaq lazımdır. Bu ölkə sizin dədənizin mülkü deyil. Bu ölkənin qanunları sizin dədənizin yazdığı vəsiyyətnamə deyil. Ölkənin qanunları var, ölkənin qanunlarına riayət eləyin. Cənab Prezident